Hə, qızlar. Mən indi burada hardasa gizlənəcəyəm və biraz istirahət edəcəyəm. Çünki bütün işlərimi görmüşəm, hər şey məndə qaydasındadır. Gördüyünüz kimi, hər şey yəni yolundadır. Ona görə də nə qədər mənim boş vaxtım var, indi isə özümə yer axtarıram ki, müdür zat keçəndə görməsin ki, boş-boşuna otururam. Çünki hələ işin qutarmağına hələ bir saat qalıbdır. Belə. Mən ora pomidor da əkmişdim, indi sizə göstərəcəm. Kim nə istəyir əkə bilər, amma arxaya əkməlidir ki, çox da gözə çarpmasın. Çünki biri var qoyur, biri var qoymuyor da müdürlərin. Budur, burada əkmişəm. Hələ balacadır. Sonradan belə ip bağlayacağım və ipə dolayacağım. İpləri də hazır qoymuşam. Bir də istəyirəm paxla əkmək. İşdə elə bir də salat düzəldirik və yaxud da evə də onları aparmaq. Xiyardan başqa nə əkirsənsə, elə bil ki, evə onları aparmaq. Mən hər il əkirdim yaşıl lobya və ürəyim istəyən qədər də evə aparırdım yəni. Qaynanama da verirdim, baldızımgilə də verirdim. Hərdən olur, çox olanda satırdım da, yəni qonşulara da. Yəni, belə qızlar, başqa nə danışım sizə, nəyədən xəbər verim? Sonra da belə bir şey. Səpirik yarpaqlara. Hər hansı bir yarpağın üzərinə. Burada yenə cücülərdir, içərisindən çıxırlar və görürsünüzsə, yarpağın belə saralmış yerlərini yiyirlər və bu da ki, yarpağın, elə bil, xiyarın bir uzun müddət qoruyub saxlayır da. Bunları səpən kimi sonra onlar çıxırlar içərdən və ətrafa yayılırlar. Mən gedirəm, özümə xiyar götürürüm abeddə yeməyə. Qeşələrini seçim, salat düzəldəcəm mayonezdən. Hansını götürsəm yaxşı olar bunu? Yox, bu yaxşı deyil. Heç maxtarım yoxdur da ki, axıncı gələ, yox, bu yaxşı deyil. Hansını götürürəm, hansını? Yox, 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 uçlamadım. Tapsam bir dümdə qıracam. Bu qədər də görməmişdik olar, indi deyirsiniz. Yoxdur, yoxdur, xiyar yoxdur. Bu qədər xiyardan xiyar yoxdur. Üç dənə az deyil. Soruşmuşdum, o nə güldü. İndi mən o gülün qabını dəyişdirdim. Sizə bir gülməyə şey danışacağım, bəlkə də güləsiniz.
Option dibçəyi almışam. İstəyirəm ki, o gülü dəyişim, yekə bir dibçəyə qoyum da. Çöldə də qar yağır axı, uca bir həftədir. Gözləyirəm ki, qar havaq ərisin, mən o gül üçün torpaq yığım. Yəni, baş qalmıyıb, baş qalmıyıbdır. Ağlıma gəlmir ki, yəni, bizim işdə o qədər torpaq var ki, nə qədər istəyirsən, canım nə qədər istəyir. Baxın, hər yer torpaqdır. Bir bugün görən kimi yadıma düşür ki, dəliyəm, mən də torpaq axtarım bir həftədir. Gözləyirəm ki, qar havaq ərisin, torpaq olsun, donu açısın torpağım, mən də gülü əkim. Görürsünüz də nə qədər başım gedibdir. Budur, artıq mən çox danışdım. Bəlkə də indi gülürsünüz, gülümsürsünüz. Yəni, olan şeydir, birdən yaşdan, yaşdan asılı deyil, yaddaş gedir birdən. Burada qara torpaqdır, düzdür, güllər zadlar var, yapaqlar, təmizləyəcəm evdə. Soruşdum ki, yəni, torpaq olarmı aparmaq? Yəni, axraniklər heç nə deməz ki, problem olmaz ki. Mənə dedilər ki, xiyardan başqa hər şey apara bilərsin. Odur ki, mən indi torpağı yığacam bura. Və evdə də biraz definseksiya eləyəcəm. Evdə də biraz divinfeksiya eləyəcəm. Deyə də bir, o sözü deyə bilmirəm. Divinfeksiya. Oxşum, mikropunu öldürəcəm. Yığım. Torpaq da olmağına çox gözəl torpaqdır. Baxın. Yəni, bəhrə bilən torpaqdır. Görüm, nə qədər yığa bilsəm, qənimətdir. Əlmə fikir verməyin. Bu əlcəyə uca atacam. Təzəsini verəcəklər. Hər dəfə əlcək verirlər. Hər həftə bir dənə əlcək verirlər təzə. Belə yəni. Mən də gördüyünüz kimi hələ xəstəyəm, sağalmamışam. Burnum axıb, səsim batıb. Artıq mən evdəyəm, işdən sonra gəldim. İndi saat hardasa 8-dir. Gələn kimi ev işləri, uşaqların əyin başını dəmizlədim, yemək pişirdim sabah üçün. Çünki sabah evdə olmayacam, yenə işləyirəm. İndi isə boş vaxtımdır. İstəyirəm ki, fürsətdən istifadə edib bu işi bugün həll edeyim. Gül üçün belə bir qav aldım. Altısında deşiklər yox idi, mən özüm deşdim. İndi isə işdən gətirdiyim torpağın içərisini biraz daşları seçəcəm. Biraz videoda da gördünüz ki, çox yapaqlar var, güllər var. Hamısını ayırt edəndən sonra, təmizləyəndən sonra bu qabı əlavə edəcəm. Və qazın üzərində qaynamış su qoymuşam, yəni qaynatmışam qazın üzərində. Altını söndürdüm. Torpağı bura əlavə edəndən sonra, çünki elə bir yerdən götürülmüş torpaqdır ki, yəni onu, o sözdə deyə bilmirəm, dizinfeksiya eləmək lazımdır, yəni mikrobu öldürmək lazımdır. Onun üçün də belə bir üsul bilirəm. Torpağın üzərinə mən qaynar suyu tökəcəyəm. Bir gün elə bil o suda qalacaqdır torpaq. Səhərsi günü bir az da ilıq su əlavə edib, sonra isə gülü əkə bilərəm. Artıq torpağı da təmizlədim. Nə dərəcədə təmizlədim, onu da bilmirəm. Amma çalışdığım qədər təmizlədim. İndi isə götürürəm bu çox qaynar sudur, qaynatmışdım. Asta-asta tökürük torpağın üzərinə, hər bir tərəfinə tökürük. Hər bir tərəfi islanmalıdır. Və deməli, torpaq qaynar su tökdükcə gördüyünüz kimi aşağı yenəcəkdir. Onda üzərindən bir az da torpaq doldura bilərsiniz. Yenidən qaynar suyu əlavə edə bilərsiniz. Əlavə etdikdən sonra səhərə kimi gözləyirsiniz ki, torpaq qurusun. Quruduqdan sonra gülü
əkənə yaxın 5 dəqiqə qalmış ilıq su əlavə edirsiniz və sonra da gülə əkirsiniz. İndi mən bugün bunu saxlayacağım gecəni, sabah isə işdən gələndən sonra əkəcəyim. Şəhərə çıxmışıq, gəzirik ailəmlə. Hava da çox gözəldir. Axşamlar buralar çox gözəl olur, qəşəl olur. Hələ orada maraqlı yerlər var, orada da gedəcəyik. Orada da göstərərəm. Hava da hələ də çox soyuq deyil, qəşək hava var. Və mənim ailəm, yoldaşım, iki qızlarım. Salam deyin. Salamlar, hamıya. Biz, biz gecə gəldiyimizdə çıxmışıq ailəmizdə. Aha, gəzirik. Gəzirik. Hava çox gözəldi. Yavaş. Buradan bizə baxan hamıya salam söyləyirəm, qohumlarımıza salam söyləyirəm. Allah qoysa, bir gün qonaq gələrsiz, sizi də apararıq, belə gəzərsiz. Hər yeri gəzdirərik. Bura bizim Kaskad Milliyyəsin çağımızda. Gəl, qonaq gəlin, gəlin mənim canlarım. Hopla, hop, hop.
Artıq soyuqdur, hava küləy əsir. Sizinlə sağollaşıram. Sağ olun, özünüzə yaxşı baxın. Yeni videolarımda görüşənə dək.